Atalar sözü və məsəllər. Bir gələn bir də gələr. Bir göz iki gözün gördüyünü görə bilməz. Bir gül ilə bahar olmaz. Bir gün duz yediyin yerə 40 gün salam ver. Bir günlük yola çıxsan, bir həftəlik tədarük gör. Bir gün yaranan, bir gün öləcək. Biri acından şalvarını satırdı. Dedilər, nisiyə verərsən mi? Birindən soruşdular, haralısan? Dedi ki, hələ evlənməmişəm. Birinə dedilər, gəl atı sula, dedi. Dodaqlarım yaradı. Dedilər, gedək xəşil yeməyə. Dedi, qoy böyük qaşığımı götürüm. Birinə dedilər, atan acından öldü. Dedi, varı idi, yemədi. Birini gör, fikir eylə. Birini gör, şükür eylə. Birini yandırır, birini qandırır. Biri od olanda, o biri su olar. Biri ölməyincə, biri dirilməz. Bir iş başlamayınca bitməz. Bir işdə özünə 10 mənfəət, xalqa bir zərər varsa, o işi başlama. Bir işi bitirməyincə, o biri işi başlama. Bir işin əvvəlinə bax, bir də axırına. Bir it hürməklə karvan qayıtmaz. Bir qapıda iki dilənçi olmaz. Bir qarı ilə bir qoca dığdıq edər hər gecə. Bir qəlbi ki, tikə bilməyəcəksən, niyə sındırırsan? Bir qız bir oğlanındır. Bir qoca 7 oğula əvəzdir. Bir qorxaq bir ordunu pozar. Bir qotur dana bir naxırın adını batırar. Bir qoyundan 2 dəri çıxmaz. Bir qoz üçün daş atmazlar. Bir kişinin payını iki kişi yesə, ikisi də ac qalar. Bir könüldə iki məhəbbət olmaz. Birlik harada, dirilik orada. Birlik olmayan yerdə dirilik olmaz. Bir nağd 100 nisiyəyə dəyər. Bir ölkədə 2 hökmdar olmaz. Bir özündən böyüyə, bir özündən kiçiyə qulaq as. Bir pula 9 hamam tikilməz. Bir saman çöpü dəvənin belini əzər. Bir sərəncam 40 nəsihətdən yaxşıdır. Bir sürüyə bir qurt yetər. Bir şeyin qiyməti əldən gedəndən sonra bilinər. Bir şeyi verib pis olunca verməyib pis ol. Bir tək arı bir yığın milçəkdən yaxşıdır. Bir tikə bir dağ aşırar.